Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Aziz ve değerli Hüseyin Olbaz ve kardeşlerim, Şiəliyi tanımaq barəsində 226. videomuzdur. Paylaşmağı, bölüşməyi yaddan çıxarmayın. Bilin ki, değerli Müslümanlar, Allah Subhanahu ve Teala peyğəmbərləri öz qövmlərinə göndərməsinin əsas səbəblərindən biri də insanları daşlara, ağaclara, pillərə, qəbirlərə ibadət etməkdən çəkindirmək olur. Hər bir peyğəmbərin həyatını oxusanız, hər bir peyğəmbərin həyatına baxsanız, görərsiniz ki, onların qövmlərinin ibadət etdikləri bütlər var idi. Ağaclar var idi, daşlar var idi, qəbirlər var idi. Hansı ki, o peyğəmbərləri Allah Taala göndərməklə öz qövmlərini o daşlara, ağaclara, pillərə, qəbirlərə ibadət etməkdən çəkindirərək Allah Taala ibadət etməyə yönəltdilər. O daşlara, o ağaclara, o pillərə, o qəbirlərə qurbanlar, nəzirlər deməkdən çəkindirərək Allah Taala'ya qurbanlar və nəzirlər deməyə yönətmişlər. Bütün peyğəmbər Allah Subhanahu ve Taala bizim Nuh Aleyhisselamı Qur'an-ı Kerimdə xatırladır. Vəddi, Yaqusu, Nəsri deyir, onlara deyir, ibadət etmir. Bunlar hamısı öz qövmlərinin salih kimsələri olub. Hansı ki, öləndən sonra şeytan onlara vəsvəsə etmişdir ki, onların qəbirləri üzərində ibadətgah tikmişlər insanlar və insanlar axınla gedib ora qurbanlar, nəzirlər kəsirdilər. Allah Subhanahu Taala Nuh Aleyhisselamı göndərdi və onlara qadağan etdi. Dedi ki, onlara yox, onların Rəbbinə ibadət edin. Onlar da öz Rəblərinə ibadət edirdilər. İbrahim Aleyhisselam, atası bilirsiniz ki, öz qövmündə büt düzəldən idi. Və onların bütləri var idi. Və İbrahim Aleyhisselam bütün bütləri sındırır, birini saxlayır. Və atası gələndə, görəndə ki, bütlər hamısında biri qalıb, dedi ki, bunları kim edib? Dedi, gedin, soruşun da onunla. Deyə, o sizə cavab verəcək. Yəni, bu İbrahim Aleyhisselamın öz qövmünü insanlara örgətməsi idi. Allah Taala bizə Quran-ı Kərimdə xəbər verir. Yəni, İbrahim Aleyhisselam onlara başa salmaq istəyirdi ki, atası da təəccüblənir ki, biz necə gedib ondan soruşaq? O axı dili ağzı yoxdur. Ona görə dili ağzı yoxdur. Sən necə gedib ondan kömək istəyirsən? Ay insan, bu pirlərin, bu daşların, bu ağacların, bu qəbirlərin dili ağzı yoxdur. Sənə cavab verə bilmir. Quş onun üstündən uçanda, batıranda onu təmizləyə bilmir. Ona ehtiyacı var ki, sən onu yuyasan, təmizləyəsən. Sən ondan necə kömək istəyib, şəfa istəyirsən? Şəfanı Allahdan istə. Ruzini Allahdan istə. Sağlamlığı Allahdan istə. Hər bir şeyi Allahdan istə. O Rəb ki, bütün bunları sənə verir. O Rəb ki, bütün bunları sənə bəxş edir, onları səndən ala da bilər. Ona görə də həmişə hər bir şeydə Allah Taala ibadət edin. Xurafatlardan çəkinin, dəyərli müsəlmanlar. Baxın, dəyərli müsəlmanlar, bu insanların dini bilməmələridir. Dini savadlarının olmamalarıdır. Və bəzi insanlar da, şeytanlar da hansı ki, bu məqamda insanlardan istifadə edərək belə yerləri gəlir mənbəyinə çevirirlər. İnsanlardan pul yığmaq üçün gəlir mənbəyi hesab edirlər. Allahu akbar. Ödü ver doğara. İnsan Allahın adını da çağırmaq belə. Ya Ali deyir. Allahu akbar. Keçə bilmir. Subhan, mən yəni nə əziyyətdir, nə zülümdür belə edirsən özü. Ay nənə, ay bibi, ay hala. Allah'a ibadət edir, Allah'a səcdə edir. Subhan Allah razı edir. Yəni, keçə bilməmək də bir dərddir. İndi keçə bilməyəcək, deyəcək ki, mənim arzu istəklərim yerinə yetmədi. Məsələn, çünki insanları elə örgədiblər ki, oradan keçəndə arzu niyyətin yerinə yetməyəcək, keçməyəndə deməli yerinə yetməyəcək. İndi onu da özünə dərd eləyəcək bir. Allah-u Akbar. Lat, Uzza, Manat. Bunlar hamısı Allah Rasulü sallallahu aleyhi səllərindən qabaq öncə insanların ibadət etdiyi daşlar, ağaclar idi. İslam gələndən sonra peyğəmbərlik Peyğəmbər sallallahu əleyhi və səlləmə veriləndən sonra hamısı bunlar məhv edildi. Birini Həzrət Əlini göndərdi, getdi darmadağın etdi oranı. Birini Xalid ibn Validi göndərdi, getdi dağıtdı oraları. Kəbənin özündə, dəyərli müsəlmanlar, dinləyin inşallah, baxaq və danışacaq.
Mən burada müşbət bildirilən burada keçdim, müş keçəm mi? Əlbəttə ki, niyə keçirdin, ay nənə? Gedəməyib, lan Allah qoysa. Bilirsən, başarmadım burada. Mən keçməyəcəm. Dinləyək deyəli müsəlmanlar, baxın, subhanallah eləcəm. Baxın, görün insanlar qəbirləri necə yalıyırlar, necə öpürlər. Allah Allah. Kimin qəbridir? Allah bilir doğrusunu. Orada elə içərisində qəbir var, yoxsa yox. Çünki belə yerləri çox vaxt, əksər vaxtı istifadə edənlər olur pul yığmaq üçün. Yəni belə bir şeylər düzəldirlər. Və 1-2 dənə də həmin o kətdə, qəsəbədə, rayonda xəbərlər, şayələr yayılırlar ki, filan kəs gəldi, neçə il övladı olmurdu, yatdı orada, o pirdə övladı oldu. Və yaxud da filan kəs gəldi orada şəfa istədi. Ayağı axsiya-axsiya gəlirdi, amma oradan çıxanda artıq sağlam çıxdı. Bunlar hamısı şeytanın uydurduğu rəvayətlər, insanları ora cəlb etmək üçün belə şeylər buraxırlar. Hətta görürsən ki, balaca broşurkalar, kitabçılar buraxırlar. Ziyarətgahların ədəbləri, nə bilim, insanlar necə gedib ziyarət etməlidir, necə qəbri öpməlidir, necə qəbri yalamalıdırlar. Kəbi evi yer üzündə ən əfsəli evdir. Hətta o insanlardan sorursan, deyəcəklər ki, bəli, Kəbə evi ən əfsəl evdir yer üzündə. Onun küncündə balaca bir dənə qara daş var. İnsanlar oradan keçəndə Allah Rasulü sünnəsidir ki, onu öpüb keçirsən. Ömər radiyallahu deyərdi ki, sən deyir, nə zərər, nə də xeyir verən bir daşsan. Nə zərər verə bilirsən, nə də xeyir verə bilirsən. Əgər mən deyir, Allah Rasulunun sənin öpdüyünü deyir, görməsəydim, heç vaxt səni öpməlisin. Bəli. Bu daş adı bir daşdır. Nə zərər verir, nə də xeyir. Və bəzən görürsən ki, bəzi cahillər hətta Kəbəni, yəni buna misal gətirirlər ki, bəs onda insanlar Kəbəni niyə tavaf edir? İnsanlar Kəbəni tavaf edirlər, Allah Rasulü əmr etdiyi üçün tavaf edirlər. Orada qəbir yoxdur ki. Və yoxdur Kəbəni tavaf edəndə sən Kəbədən kömək istəmirsən ki, qaradaşdan demirsən, ay qaradaş, mənə köbəl, ay Kəbə. Sən Allahı çağırırsan, Allaha dua edirsən. Və bu da həccin əhkamlarındandır. Bu ibadətdir. Amma sənin etdiyin o qəbirləri tavaf etmək, qəbirlərdən kömək istəmək, qəbirləri yalamaq bu ibadət deyil. Bu peyğəmbərlərin göndərilməsinin səbəbidir sən etdiyin. Hansı ki, peyğəmbərlər gəldilər qövmlərinə, insanlara bunu qadağan etdilər. Bu şeylərdən insanları çəkindirdilər. Dedilər, etməyin bələn şu şeyləri. Allah haqqı. Yəni, o barmaqlarını dəşiklərə salıb, niyə sələyəm? Nəsə olmaqdan qıdır. Allah haqqır. Dinləyək deyəlim sən onu. Ateş mi çəkdir? Rekord qıracam, oyun sahibi. Uşaqda rekord qıracam deyək. Rekord qıracam. Yəni, o boyda kişidi. Yəni, baxırsan ki, indi hansısa bir vəzifədə, harcısa bir iş sahibi zatda indi o boyda yerdən özünə göncə əziyyət verir, üzülüm çəkir, oradan keçir. Yəni, bu insana desən ki, Allaha gündə 5 dəfə ibadədə etməz. 50 dənə bəhanə gətirəcək. 50 dənə bəhanə gətirəcək ibadə etməyinə görə. Amma görün neydir. Allah akbar. Baha dəyərli müsəlmanlar. Bura Sofi Həmid piridir, ziyarətgahıdır. Əfsanəyə görə Sofi Həmid vəsiyyət edib ki, mən öləndə məni dəvənin üstünə qoyun və dəvə harada dayansa, gəlib orada basırarsınız. Dəvə gəlib Sanqaçal iki kərvan sarayın arasında dayanıb bu yerdə. Yəni dəvə piridir, dəvə piri. Və qəbirsanı salınır, qoca burada basılıbdır. Gördünüz bu dəvəni sonra qurublar, amma inanca görə uşaq olmur, qadınlar bura gəlirlər, dəvənin altından keçirlər. Dəvənin altından keçəndən sonra niyyətlərinə çatırlar. Yəni, reklam xarakterli olaraq, bax, bu cürə videolar buraxırlar və insanlar da baxırlar
deyirlər ki, hə, filan kəs getdi, sağaldı. Filan kəs getdi, şəfa tapdı. Başlayırlar elə yerlərə axışmağa. Allahu Akbar. Yəni Allah Rasulü sallallahu əleyhi və səlləmin zamanında bu qədər pirlər hətta yox idi. Yəni sahabələrin Həzrət Əlini Allah Rasulü hündür olan qəbirlərin dağıdılmasına göndərir Peyğəmbər sallallahu əleyhi və səlləm. Deyir ki, get, harada deyir görsən, hündür qəbirlər. Hansı ki, qəbirlərin üzərində ibadətgah tikirlər, pirlər tikirlər. Onları deyir, hamısını dağıdır, yerlə bir elə. Qəbir bir deyilsə olmalıdır. Bir dənə başdaşı qoyursan və salam. Görürsün ki, indiyə kimi cəmaat gəlirlər ziyarətgahə, ağaçlara pirlər bağlayırlar, niyyət edirlər. Hətta ki, uşaqları olmayan, görürsünüz ki, uşaq bələklərini, uşaq beşiyi, bələyi, çapaylarını düzəldib asırlar. Yəni, belə bir inancdır və cəmaat bu ziyarətgaha gəlir. Allah haqqı. Yəni, cəmaat o ziyarətgahlara niyə gəlir? Niyə gəlsinlər də o ziyarətgahlara? Yəni, insanları elə Allaha ibadətə çağırırlar. İnsanları Allahın evləri olan məscidlərə çağırırlar. Elə ziyarətgahlara, elə ibadətgahlara niyə çağırırsınız ki? Allah haqqı. İlk növbədə Rəbbimizə sonsuz aid həm salamlar olsun ki, Allah Subhanahu taala bizi yalnız onun qarşısında səcdə edən, ona ibadət edən qullarına etsin. Allah Subhanahu taala dua edirəm ki, Allah taala məmləkətimizi qorusun, dövlətimizi qorusun, xalqımıza hidayət versin, insanların haqqı öyrənib doğruya yönəlməsini Allah taala bu dəstləri səbəb etsin. Allah Subhanahu taala bizləri əff etsin, bizləri bağışlasın. Allah əmanət olun. Assalamu alaykum və rahmetullah və bərəkətuh.